Baş sponsor Hell Energy. Sponsorlar İrşad Electronics, Hiper Gips Mesulları, Leylek Bezleri. Partnerler Kasap Döner, Bol Et, Yüksek Formen Kişi Salonu. Sağdalaq. Aktor kimdə filmlərə çəkilməyə. Oturarıq qəşəng ailəvi, sənin o kinolarından da birini qoyarıq baxar. Şəmi, bu başqa cürdür. Bu filmi internetə yerləşdirirlər. Oradan skasat edib baxırsan. Kakraz elə gəlmişsən, başımla da qəmbərin toyun eləyir. Hala bəs bunu deyin, dələ də. Gedək Bakıya, geysin də, gecdənə oyan bu yana aparaq orada. Sağ olsun. Nə qarmışıq ə gecə biz? Mana uşaqlar maraqlıdır. Hani bu uşaqlar? Bu milyonda bir olan şey deyə. Day elə bayaqdan day day deyirik. Adınız necə oldu? Adım Hacı dayı. Dalıb Hacı dayı, gecə vaxtı nə istəyirsən bizdən? Bura meşə yerdir, gecələr soğuk olur. Deyirəm, əgər soğuksa, peçüzə odun qoy. Sənə pisliyə eləmişəm, məni gecə sünnət elədiniz, əgər qurban olun. Ayşi, sən həyəcanlanmaq olma, sən toylu sağ. Yanar dağdan xəbəriniz var, ə? Nə qayırmışıq, dağı yandırmışıq. Dağı yandırmamısınız, 4000 il yanan tarixi bir abidəni pacar ilə söndürmüşsünüz. Ah, hani bu yesin? Ben başıma ne cevap vereceğim? Şaşı, ay şaşı, elim kaçtı, şaşı koyma. Şamcır divine kim girdi? Çıxart telefonu. Hazırsan? Rekə bas. Çəkirsən? Bizi dəqiq. Bütün yaxşı qardaşlara, yaxşı oğlanlara salam. Mənim adım Şəmidir. Bu video vasitəsilə sizi salamlayıram. Və demək istəyirəm ki, biz komanda olaraq 100 manatdan başlayan söhbətlərə gedirik. Razborkalar həll edirik. Və ölmüş pulları dirildirik, sahiblərinə qaydaq. Bəli, biz bu cür işlərlə məşğuluq və bugün biz Bakı filialımızı açırıq. İşimiz yaxşı gedəndən sonra isə biz digər rayonlarda da öz filiallarımızı açacaq. Yəni, həmin o pulları öz sahiblərinə qaydaq. Bu işdə
Mən tək döyüləm, bu işdə digər yaxşı qardaşlar var. Mən bir daha xatırladıram ki, mənim adım Şəmidir, mənə el arasında. Arıq-arıq miqrasiya Şəmi deyirlər. Yəni ki, mənlə qoz-qoz oynamayın. Bax, qoşun. Söz verilir, digər yaxşı qardaşa Şöşü. Buyur. Sağ ol, yaxşı qardaşlar, eşq olsun. Mənim adım Şöşüdür, el arasında mənə cırmaq Şöşü deyirlər. Nəyə görə cırmaq Şöşü? Sad açıqlayacağım. Liboy söhbətə gedirəm, cırmaqlayıram, düzü üzə çıxardıram. Yəni mən cırmaq Şöşü, cırmaqla daşdan pul çıxardan oğlam. İpraf söhbətləri araşdırıram, prav edirəm, hazır verirəm, deyirəm, gələm. Kimin əgər müraciət olsa, cırmaq Şöşüyə müraciət edib, niprav olan söhbətləri prav çıxartdıra bilərik. Sözü vermək istəyirəm yaxşı olanlardan biri Qılmana. Çox sağ olun. Mənim adım Qılman deyib, ləqəbim İsterva Qılmandır. Özüm Jeniski Kuruq söhbətlərinə gedirəm. Yəni Jeniski Kuruq söhbətlərində istervalıq eləməsəm, bu söhbətdə mən niprav çıxaram. Ona görə də 24 saat məhsul qulluq izləyəm. Söz də verirəm Şirinə. Sağ olun, sağ olun. Deməli, mənim adım Şirindir. Kritikam da Bespantov Şirindir. Yəni, bu söhbətdən olur, baxmıram, kiçikdir, böyüdür. Gedib həmin adamın ipraf çıxardıb, qayıdıram dala. Yəni, söhbət həll eləyirəm. Yəni, kiminlə qulluq olsa, Şirin sizin qulluğunuzdadır. İstəyirəm sözü verim, yaxşı qərdişə, fəlakətə. Buyur, Fəlik. Birincisi, sən mənə söz verənməzsən, bax, burada sənə zamiçat eləyirəm, bu bir. İkincisi də ki, mənim adım Fəlakətdir. Hələ ləqəb seçməmişəm özümə, düzdür. 3-4 variant var, indi istəyirəm, qardaşlar, o ləqəbləri sizə deyim, bir yerdə seçək. Deməli, birinci ləqəb seçmişəm, Pablo Fəlakət. İkincisi var, Utqa Fəlakət, bir də var, Plavki Fəlakət. Hansı xoşunuza gəlir, altdan yazarsınız, Qaqan onu seçəcək, başa düşdün. Amma nə yalan deyim, mənim bu Utqa Fəlakət çox xoşuma gəldi. Bu ördək Utqa yox, o şey, onun xəstəxanada Utqalar olur, ondan fikirlənir. Yəni, başqa söhbət olmasın ha burada. Başqa söhbət olmasın. Tək, tınqış, mancaq. Sağollaşırıq sizlə, lazım olsa bizlə əlaqə saxlayın. Sürdüm. Xanım, darıxmayın da, vaxtı çatanda sürəcəm. Amma nə darıxma, nəyin vaxtı var, Allah, kayfulla. Kayfdasan, zamanı işə geçkirə. Darıxmayın da, səbirli olun da. Ola, nəyin səbirli ol, ola, nəyin səbirli ol günlə, nə? Xanım, əlqonla danışmayacağım. Nəyin əlqonla danışmayın, biz əlqonla danışmayın. Xanım... Ben sənin kimi şoförlə alınız batından da geçkirik də hər yerə də. Bu nədə ola? Bu deyən qoymayın da əlqon patlasın sən. Xahiş edirəm, sakit olun. Başqa sərnişinlər də var da burada. Onlarla Allah xahiş bir qeyin şeylə bağla belmə bildin, Xayfulla. Buna bax ki, nana, mən də xahiş eləyənə bax. Deyirəm, görəsən, sizlə danışa bilmirəm deyəsən. Mən də zəng eləyərəm, sizin öz dilinizdə gəlib danışarlar, yaxşı? Mən hansı dilimdə, Allah Xayfulla. Mən sənin kimi oğlanların yüzünü dizini yerə qoymuşam, belini də qoyaram. Bilirsən, sən vabşeyəm. Yaxşı da, xanım da. Üzürsün. Ama sən belimi de var aramaya yerim. Xanım, keçin oturum. Sen eləmək ilə patladım ağız burnumu ya. Buna baktın ana abi. Duru oğlum yoxuyum. Xanım, keçin oturum da. Zəhmət olsa, vaxtı çatında gedəcək. Başımı sürgünən, özə adam kimi sürgünən. Kartof soğan daşımırsan, he? Xanım, mən sizin yerinizdə mən utanıram. Xahiş edirəm sizdən. Artıq dərəcə... Sən getkinən üzrə bilə əlik tut, gəl. Xanım, zəhmət olmasa oturum da. Vaxtı gələndə gedəcək də. Zamanat da sizin kimi hamısı gözləyir. Artıq əskiyi daşma orada özə. Bəli, bəli, qardaş, bəli. Bəli, bəli, narahat olma, narahat. Bu dəqiqə göndərirəm, bu dəqiqə göndərirəm. Söv, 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 söv. Deməli, Qılman. Nədir? Bir dənə Jeniski söhbət var. Bəli. Gedirsən ora. Deməli, bu yaxınlarda bilmən, görmüsən yoxsa yox, internetdə çıxmışdı. Bəli. Bir dənə sarıbaş arvad avtobus şoförünə yumruğu qoyub ağzından çıxanları deyib, ha. Aha. Gedirsən həmin ora Zborkuya. Bəli. Oradan 500 manat alırsan arvatdan, yəni onu nefraf çıxardandan sonra, ha, 500 manatını aldın, 250 manatını verirsən avtobus şoförünə, 250 manatını gətirirsən şirkətə. Yaxşı? Ay Şəməli, deyirəm bu arvat ki, kişinin ağzının üstünə şillə qoyub, ha. Bəlkə bu yatıb çıxmış arvatdır. Bu yatıb çıxıbsa bu söhbətə Şirini yollayaq da. Ay Qılman, bəs danışdıq axı biz səninlə arvat söhbətlərinə, sən gedirsən də. Bildim. Sən olmalısan, soruş niyə? Yəhün. Bax, getdin söhbətə. Bəli.
sözünü dediğin yapıştın saçından. Bəli. Düzdür? Bəli. O senin papağını çıxardıb saçından yapışan moment görəcək nə? Nə? Keçməl sən. Gülməyin də, gülməyin də, gülməyin də. Sən niyə gülsən, gülməyin də bu. Kəm mənim gülməyin də. Bu hər şey elə saçından qurtarmır ki. Bu Allah bu deyirəm bu dırnaq qaynağı çıxardan öyün yıxsın. Dünənləri bir dənə 170 kiloluq arvad bastı mənə altına kəmi. Elə verdim üstündən asfalt çəkən maşın getdi. Kəmi dırnaqları ilə məni nə günə qoydu. Əynimi başımı cırdı, məni buraxdı lümlüt, gəlmişəm lümlüt öyə. Biabırçılıq. Çünki sən düzgün taktika seçmirsən, qılman. İnanarım. Yaxınlaşırsan, sözünü deyən kimi təsbihlə vursan, elə şey olmaz. Şüvənlə, qışqırla, bağırla, nefraf çıxardırsan gəlirsən, yaxşı? Gedim, get. Nə bilim valla. Davay, davay, davay. Görəndən xoşdur bu dünya səndən bir zaman səni məndən almasın əcəl aşkım səni həyatda görəndən xoşdur bu dünya səndən bir zaman səni məndən almasın əcəl aşkım gəl yanıma gəl aşkım ay mənim gözəl aşkım xoşdur kaprizim mənə hər köyündə cəl aşkım gəl yanıma gəl aşkım ay mənim gözəl aşkım xoşdur kaprizim mənə Məma, məndə incimeyin, nə bilsən, bizim də böyüyümüz var, axsaqqalımız var. Gələr, söhbət eləyər, söhbət ayıb eləyər. Axsaqqal dönə kim yaya qalsın, burada nə söhbət var ki? Gün kimi adil nə şey? Qədəş, salam mələk. Xoş gəlmişsin, salam mələk. Xoş gəldik, salam mələk. Salam mələk. Sizin hansınız bizim şirkətə müraciət eləmişsiniz ki, söhbət var, araşdırmaq lazım? Mən, qədiş, mən. Mən zəng vurdum. Səbəb də bilsəniz, Mehman Əhməddidir. Meyxana danışdıq, o ilə qəbət oyda meyxana deyəcəkdi. Pulun da ki, qəpiyi nə qədər necə lazımdır, ödəmişəm. Özü sırazı ya, behisad verməmiş. Prosto bu gəldi, bey tərifində də meyxana dedi, oradan şabaş yığdı. Onu da götürür özünə. Bu düzgün söhbətdə oyurdu, o şabaş mənim ki, aldım, qoz, satdım, qoz oldu. Bu olmur. Şov, məsələ aydındır, narahat olma. Deməli, bu qardaş sənə lazım pulu qəpiyinə qədər ödüyüb. Bən söhbətdə var, sən bilmirsən, hə? Nəsə sən deyir öyrə bu söhbət. Bir dəqiqə saxla da. Bir dəqiqə saxla. Mən saxla deyəndə nəyəsə? Normal Azərbaycan dilində danışıram. May ayıdır, cilasın sezonuna hələ bir iki ay var. Sual verdimsə, sualıma çox ki cavab ver ki, bu qardaş sənə lazım olan məbləği ödüyüb, ödəməyib. Sən bir dəqiqə danışın, həddin bir, cilas, milas, çotku, motku deyəndə ki, hə, verib pulu. Sonra sözünü deyir. Gördüm, gördüm. Aa, bir dəqiqə sən deyən. Sözünü deyir, hə, verib pulu. Sən də bir dəqiqə deyən. Sözümü mən deyəcəyim. Burada sən tamada zat döysən ki, qaqa, ma deyəsən ki, sözünü denəm. Bildiyin, mən sözümü gəlinmişəmsə, mən sözümü deyəcəm. Çotki deyəcəm, nöqtəsinə kimi sözümü deyəcəm, qaqa. O yanı bu yanı olmayacaq, bildiyin? Mən bilməyənə bilməndir, sən bildin. Yani, görəm, sən bax sözü təqdim et, görəm, sən kimsən, nəticəsən, gəlmişsən, camada yiyəliyə eləyirsən. Bir də görüm sənə mən kimlə danışıram bax. Mən kiməm? Məni tanımayan yoxdur. El aləmdə mənə cırmaq şöşü deyərlər. Yəqin ki, eşitməmiş olmazsın. Hə, məlum. Cırmaq eşitmişəm, cırmaq atanı eşitmişəm, amma cırmaq şöşü eşitməmişdim. Birinci dəfə də eşitdim. O çotdu. Uzman Qılman Hoca Hel Hospital. Gəlin. Vay Qılman. Yeterli Şoşi. Ay, bu ne de diyen görüm. Qılman Uzman Hel Seyyar Hospital bu ne de? Ay Şoşi. Ben bilmirəm ki nöhüm gedib ıqdırda il yarım əziyyət çəkib mən orada texnikum oxumuşam. Elə oturmuşam burada Helin maşınında. Xəstələr gələndə Heldən verirəm. Ha, biri deyir ki yorğunam, ağrıyıram, halım yoxdur. Bir de Hel verirəm olur dəf kimi. Hə, Qılman başın xarabdır. Belənsinə hospital olar hə. Ora nöhün olmur, gözlə görəsən. Gözlə görüm xəstələrindən. Həkim, mən avtobusda yuxuyuram, mənə nə yazablarsan. Şey ancaq hel, buyur. Bunu yeməkdən əvvəlcə yoxsa sonra? 24 saat ürəyin nə baxsın, iç, olarsan dəf kimi. Vur bax. Efendi. Əla. Gördün? Gördün? Hə, Qılman. Gəl o. Hə, mən də yorğun, halsız, ağrıyıram. Getmək istəyirdim ki, İrana müalicəyə. İrana müalicəyə niyə gedirəm? Elə bu heldən birini verir ki. Qız kimi. Gör, hoşuma gəldim. Ay, Qılman. Bu nə də? Hey. Baş sponsor Hell Energy.
Aydın Qılınc, sən Şəhm müəllimin axrana sistemin rəisisən də, o da bahalı adamdır. Sən mənə de görüm Şəhm müəllim hansı telefondan işlədirsə, mən də İrşadlar elə o telefonu alalım özümə də. Deyim də sənə, Aykırlar. Deyim. Şəhm müəllim İrşad Elektroniksdən rüsunöv telefon işlədir. Aha. Samsung, Alcatel, Xiaomi. Doğrudan. Bak, mən eşitmişəm ki, İrşad Elektroniksdə salam eləkim. O demək 12 aylıq, faizsiz, ayda 20 manat ödəməklə, canım sədisin bu Xiaomi, Redmi 5A telefonu verirlər, düzdür? Elə bundan götürün mən, bundan 3 dəyə götürüm, birini qoyum evə, birini qoyum işim için, birini də katibəm için, düzdür? İndi qalan var, bir katibə yoxdur, katibə tapın telefonu alın. Sən katib ol, katibə tapmaq. Sən mənim telefonu 3 dəyə ver, gəl kasaya yaxınlaşın. Sponsor İrşad Elektroniks. Bəli, Şəmir Azburqın mərkəzi işdir. Buyurun xanım, buyurun. Adresinizi yazın, bu dəqiqə əməkdaşımız gəlir ora. Mestopalajen yatımdır, problem yox. Yaxşı, yaxşı, oldu, oldu, oldu. Şirin, zakaz var, getmək lazımdır, tərpənsən yavaş-yavaş. Zakaz? Hə-hə. Ama Şəmi, zakazı elə deyilsən ki, elə bir döner zaz zakaz edirlər, yanında ayranınla. Sən mənə başlasan nə söhbət bir daha? Mən cibimdə dəmir aparım, dümür aparım, beş barmaq aparım, təsbih aparım, bıçaq aparım. Nə söhbətdir? Ay, bir dənə rəqqasədir, toyda sataşıblar, nəsə indi işgil adamlardan kimsə söz deyib, nə deyib? Gedib indi o qızı prav çıxardıb, pulu da götürüb gəlmək lazımdır şirkət. Allah hə, pso, dəmir, dümürə ehtiyac yoxdur. Gəlib sözlə başa salıb söhbət həll edin. Söhbət, davay, tərpəsən, tərpəsən, tərpəsən. Ay yazıq, yetim. Sən mənə başa sal görüm ki, bu arvad sənə nə hündürdü. Mən bunu bilim, sonra o zəng vurum çağırım da razborkaya. O arvaddır, mənə də deyirlər ki, sterva qılmam. Heç bilmirəm, mən necə deyim ya. Gəldin ədə? Ay qılman sterva qardaş. Yaxınlaşdım elə ki, sür gedək. Mən dedim, mənim vaxtıma var da hələm. Bəli. Götürdüm, mənə yumruq vurdu. Sən? Ağır söhüşlər dedi, biədəb sözlər dedi. Mən kişiliyim o sözləri deyə bilmirəm. Sən söhdü o? Hə? Nə bilim vallahi. Mən yenə başa düşmürəm ki, bu arvad sən, üzr istəyirəm, yoldaşın deyil, sən qaynanın deyil, bu sənin öhün döyməlidir. Elə mənə yandıran da odur da, ay qılman sterva qardaş. Sən belə elə, sən darıxma, sən o zəng vur, çağır, bu dəqiqə gəlsin, ona razborka edirəm də mən. O arvad deyəm, efəyə baxmır, televizorda görmür ki, bütün dünya bu dəqiqə barbar bağlır ki, kişilərin zorakılığına yox deyək, baxmır, bütün dünya, götürə gələ Amerikanın özü, ikincisi ABŞ. Üçüncüsü elə bu Amerika Birləşmiş Ştatları özü. Sonra canım səksin, sağ. Baxmır etirə bu. Zeyn vur, bu dəqiqə gəlsin, mənə razborkaya. Başdır sterva qılman qardaş. Hədə bildim də, bir adam 10 dəfə sterva demirsən. Bir dəfə düdük bildin, hə? Sterva. Bəli, bəli. Səmi razborka mərkəzi eşit. Bəli, qardaş, buyurun, buyurun, eşitirəm. Nə danışırsan? İki oğlan, biri qızı istəyir. Ha, ha. Narahat olma, qardaş, mən əməkdaşımızı göndərəcəm. Əməkdaşımızı göndərəcəm. O gələcək, gedib o qardaşla söhbət edəcək, o qızdan əl çəkəcək. Narahat olma. Haradasa, haradasa 500 manat eləyəcək. Qulaq asmanı mı? Gəlməyi, getməyi havayıdır. Yox, yox, narahat olma. Yaxşı, yaxşı, yaxşı. Təlaş et. Deməli, gedirsən, bir dənə söhbət var. Hə, problem yox. İki dənə oğlan, biri qız istəyir. O oğlan biri ilə söhbətini həll eləyirsən, başa salırsan, nefraf çıxardırsan, o birisi qardaş sana 500 manat pul verəcək, onu gətirirsən, verirsən. Hə, problem yox, narahat olma. Şəmi, eşitsə, problem bilsən nədir? Bu nefraf çıxartdığım oğlan var, ha? Onun axırda başın qırxıyım mən. Hə, nə danışırsa, ayət, biz razborşiki, başa düşürsən, rəsmi olaraq razborşiki, biz xuligan zat deyirik. Hə, başa düşdüm. Bizim böyünümüz var, bizim pesatımız var. Hə, başa düşdüm. Sən müəllim, bir şey də soruşum. Bu razborkiya zara girəndə mənim ləqəbim yoxdur, hələ seçməmişəm də. Soruşacaqlar ki, hansı fəlakətsən də, tanı, adı de, bilim kimsən. Hədi, nə bilim, bir ləqəb seçdi, ana özünə. Seçmişəm, ey, qalmışam belə sual altında. Sana bir iki variantını deyim, kömək elə də amma. Deməli, bir dənəsi var, fəlakət servilat fikirləşmişəm. Bir dənəsi var, fəlakət doktorskaya.
Bir de var felaket Lubitevskaya. Hansı yaxşıdır? Koy gedəsən. Kalbasasan ha? Ha? Yox bir felaket Halalski. Halalski? Yaxşıdır, yaxşıdır. Halalski yaxşıdır. Felaket Halalski gedir söhbətə. Gəl, gəl az da. Qadın qız, ağırlı olun. Sen söhbətə gəlmirsən, amma sən hələ bilmirsən ki bugünə nələr. Meyxana deyənlər toyda bəy tərif edirlər. Oradan gələn şabaş qalır meyxana deyənlərə. Sən onu bilmirsən, sən söhbətə gəlmirsən. Bir dənə saxla, tutdum. Sən bu dəqiqəyə qaqa, bir dənə böyük quş buraxdın. Cırmaq köşü onu dişindən tutdu. Sən tazı zatsan, quş zat tutursan. Tazı quş tutar. Mən tazı deyiləm. Mən quşbaz söhbəm. Sən xamlıq elədin, quş bıraxdın, mən də o quşu dişlərimdən tutmuşam. İndi mağa qulağız. Ağzında deyirsən ki, qaqa, bəy tərif eləmişik, oradan da şabaş gəlib götürmüşük. Ağzınla sən özün işlətdin ki, bəy. Bəy kimin adamıdır? Mənim. Bunun. Sən orada deməmsən ki, meyxanaçıları tərif eləmişik və oradan yığılan şabaşı götürüb qoymuşuq cirmizə. İndi qaqa, çıxaq bunun pulunu ver, məsələ həll olsun, qutarsın, geçsin. Sən bir dənə mənə qulaq as. Sən hələ bilmirsən ki, Advala ait hərəkət eləməksən, sən bilmirsən ki, orada meyxanadan gələn pul meyxana deyənlərə qalır. Əgər bunu bilmirsənsə, get, ürəyin kim istəyib, nə qədər adamın var, götür gəl, mən də bir iki nəfərinə gəlim, gəl otaq söhbət edək, görək kim düzdür, kim səhv deyib. Orada həll olsun bu söhbət. Həri, həri, kim istəyən yığ gələn? Bir gələ gözdə görür, mənə üstə qoymuşsan, hə? Bu saat yığım, Samir Aldo'nun bütün kırgını bura bu saat. Burada bir tane talıpa talıpıya dava salım sen de görürsün. Kimin? Samir Aldo'nun bir tane cırma uşakları var, gel görürsün. Samir Aldo'nun? Ben de seyirde oturup gökkümlerine söhbət edirim ha. Abi ben de dedim normal adamlar, abi sana var, ne sizin pulunuz lazım, ne bir şey Samir Aldo. Gelin Tayyip'i tapın ala, bu da sizin pulunuz. Ala pulu stola. Ay, pulunuzu ala pulara bak. Gördün mü pulu ne tar alırlar, götür ağırlı ol. Manat daha vermedi, yaşıyor. Ay, hırdasıl olma da, Pulu kay, kalmışam, çıkıyorum, sen bana çıkıyorum. Gülüyü kalabilirim, gülüyü. Məcəm. Rəqqasə rəngəsizsin. Bəli qardaş. Qardaş, bir də səndən olar bir şey xahiş edirəm. Bu qardaş söhbətin yığışdıraq da. Niyə zapadlı uzatdı qardaş demə? Zapadlı da öyrə indi bu dəqiqə hamı mənim üçün razboşik olub. Söhbət həll edən olub. Gəl 5 dənə söz öyrəniblər, nə bilim. Bespantovi, nə bilim, Nisiryozni, Atvica, Pavlo, Madlo. Sənə bilirsən bu söhbət həll eləmək asandır. Bunu təsbih fırladmağı var. Mı? Çöpkə taxmağı var. Başa düşdün? Sən demə, abislamı tələ görüm sən toyda kimin işib, necə ilişib. Bula mənə dəqiqindən də mən bilməliyəm. Heç nə də toydaydım, oynuyordum rəqs paltarında. Bu paltarda, başqa? Ya, bunu dəyək. Gəlirdilər, pul qoyurdular paltarıma zadıma, oynuyorum, oynuyorum. Biri gəldi, 100 manat qoydu. Nəysə, hər rəndə fırlandı, gəldi, 50 manatını götürdü. Hər rəndə fırlandı, gəldi, 20 manatını götürdü. Daha gələn sifər gələndə əlini tutdum, dedim, ala, neyinirsən, 5 manata görə mən sadıb sonsunu oynadırdın. Qırğın düşdü, aləm qarışdı bir-birindən. O söhbətdirsə, onda o qaqaş, o brat. Kansasına kimi nipravdır. Başa düşdün? Mən bespantov işirin, o niprav çıxardım, sənin də bax. Sən prosta. Ona zəng elə, o bura gələndə ona dinən ki, biz dayoğlu bir qızıyıq. Başa düşdün? Yəni, mənə nifraf çıxartma da, qoy bilsin. Özü mənə bax, dayı mən sənə bir qızı deyirəmsə, bu əynimi normal giyin, açıq səs olmasın. Başa düşdün? Zəng yoluna gəlsin. Gəlsin, söhbət həll edəyik. Tez oldu, tez ol. Darıxma qardaşım, darıxma, darıxma. Bazı üzr istəyirəm, soğuşma qayb olmasın. Bilmiyorlar bu kişinin öhün vurmuşsunuz. Bak kayfulla, sen vurdum ağlım başıma gelmedi. Gelmişsin, odam getir bize. Ay bacı, birinci sen düz danışmırsan ha. Sen bu kişiye yumruk atmışsan günün günorta vakti. Düz deyip, birden yumruk değmedi bu sifətinə, değildi başka yerine. Sen bunun arvatlarına ne cevap vereceydin?
Ala Kayfulla, üstüme adam getirdim, normal bir adam getirdim de bu kim daha la? Matışkeni getirmişsen bura. Alıp bir de arvatta o zaman getireydim, böyle koyup böyle onu için koyaydım yere çakkal. Bir, bir, az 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 söyleme seni, ben arvat aktarsan arvat mey. Ne kadar bilersen sen mey? Arvat ağır. Ne de o? Ala sen bize neyini yerem? Dişlerimi dökerim karnıma, babamla bağırsaklarımı tıkardarım böyle, duruyarım boynuma. Ne? Yine verem seni, iki kıçından tutarım böyle, paralıyarım seni, iki parça olur. Gel güleşey. Ne güleşek? Ne dememe can? Gel ola! Abi neyse! Ay çakmasın! Ay çak! Patan boyda gedəsiz, 1.5 şey, metr, kilometr yağ var bədənizdə, razbor kəll edirsiniz, qoyacam alnının ortasından. Nə söhbətdir, məni söhbətdə kurs edin, görün nə söhbətdir. Heç sədə qəqəş, hə? Mənim istədiyim qıza öz sinif yoldaşına xəbər göndərib ki, mən də o qızı istəyirəm. Bu, bu, bu. Hə, hə. Qəqəş, sən o qızı istəyirsən, o qız səni istəmir. Başa küsdü nə, bu səni istəmir. Sevgi qarşılıqlı olmalıdır, bildin. Bəli, razıyam, bundan da razıyam. Sən bir də qızın yanında görmürəm. Dalaşmayın. Məni söhbətə kurs eləyin görüm. Sən atıcatsan o qıza. Atıcat Əməri. Atıcatdır. Deyir atıcat da görsən. Deyəm bir iki suallar verim ona. Qulaq as. Sən onda atıcatsansə bu partanın üstündə öz adın, üstə gəl qızın adı, üstə gəl laf, bərabər aşk yazmısan? Yox, yazmamışam. Yazmayıb da bunu. Onda yaxşı, bunu yazmamısansə şey eləmsən yəqin. Bu xatirə dəftəri tutub qızın baş hərfini yazmısan yəqin. Yox, onu da yazmamışam. Onu da yazmamışam. Onda şey eləmsən yəqin. Qızın qapısını döyüb sinif yoldaşlarının yanında başı salıb səni göz vurub çıxmısan yəqin. Yox, onu da eləməmişəm. Onu da eləməmişəm. Və hansı sevgidən danışırsan, hə? Burada özdə mağa deyir qız atıb çatam, hə? Səhvdir, ciddi deyil bunun fikri. Dana, deyək bunu. Saxı bir ağına bax. Nə oldu ya? Sənə inişan oğlan haradadır? Gəlsin də. Əsəbim soyur, əsəbim soyur, soyudum, tüsü. Dayıqlı, narahat olmadı, sən gələmişəm, gəlin. Ana, sənə deyənə dayıqlı. Onun gələni deyəsən, dayım oğludur. Qulaq as. Sən bu toyda oynayanda o mahnı necə idi? Ehtiraslı idi, yoxsa belə məzdik, hə? Ay, yox, İran taranələri idi. Doğrudan, İran taranələri mən də oynayıram da. Yox, yox, bu qaqaş, nəyi var nipravdı ya? Nəyi var, o gəlsin, sındıracam onu. Burası da hayıf da, hayıf doğma bibim qızı dövsən. Soxardım ona, girərdim içəri, yatardım. Bir yatsan da, yola verməliyik. Deyə gəldi. Bu, deyək o qaqaşdı. Hə, dayıqlı, oğlu. Sənə deyən, dayıqlı, dayıqlı. Sənə dayıqlı, oğlu da mən. Odur Yusayız. Hədi, hə. Elə döyün, elə döyün, elə döyün. Elə döyün. Necəsən? Sən necəsən? Ağlın gəldi başıma, üz gözümü çırdım, qoydum səni. Necəsən indi? Az, az, elə nəyə dəbə bu lazım idi, hə? Mən indi üzümdəki faktla gedim polisə səhət tutdurum səndə bax. Mən səni jeniski salonda yatızdırım səndə bax. Kalonda, kalonda. Qoy olsun kalonda, qoy kalonda olsun. Ev yox, nəri bir sən nə yandırır? Bir yaqlar o şüpəqə daşlayıb vandan kimi. Altdan yuxarı nəyə bir də gümrük qoyayım, Məməcə, ölüləm qarnımın ağrısından. Sən lazım idi bu, hə? Qoy. İsterva. Nədə o? Qardaş Qurbanov. Bəli. Fəqsədim ədən, oğlan xaşir. Nə oldu bu, bu, bu? Quyruğun qaldı qapının arasında qoxdun mən, nə? Bak, bir ayaqları sən, ayaqları attın mənim boynuma, mənə belə, belə fırladırdın, sıxurdun, ha? Onda fikirləşir. Qardaş, bir sən necədir? Nədir? Gəl necədir, sən həll edin, təzə çıxmışam, olmaz. Mən səndən təzminat almasam, səndən əl çəkən döyürəm. Nə istəyirsən, nə qədər istəyirsən, deyin. Deyin, Məməcan. Məməcan, davay. Yox, yox, mən səndən bir 600 manat istəyirəm. Aşağı yeri yoxdur. Bir çöpü de yoxdur. Gəl bura, gəl bura. Sən çağırmısan mənə söhbətə? Danış da, nə fişteşka kimi ağzını açıq qalıb. Dayıqlı, ala nə oldu? Danış da, Pirizə Qruska ilə özü var. Mən çağırmışam, qardaş. Dünən bu xanım toyda rəqs eləyəndə siz buna bir böyük kimi zarafatiyanı ilişmişsiniz. Yəni, düzirəm. Yaxşı eləmişəm, ilişmişəm. Sən niyə gəlməsən bura? Nakazat eləməyə gəlməsən mənə? Bak, çəpiş. Çəpiş kimi qulağı tutub mələdərəm ha sənə. Bu qulaq burma əslində lazımlı şeydir. İstəyir çəpiş olsun, istəyir adam olsun. Bu, yəni, arada bir lazımdır. Bəs, sən bayaqdan mənim gözlərimdən üz dizgilərimdən hiss eləmirsən ki, mən səndən incimişəm? Başa düşmədi, necə yəni incimişəm ha? Bu aprel ayında durub qısa qolda gəlmirsən mənimlə söhbətə. Biz demirsən ki, sənə soyuq ola? Ola, bu nə danışıqdır sən danışırsan? Bayaqdan da mənə demirdin ki, sən gələ onunla kazet eləyim, indi inciməkdən zaddan danışırsan sən?
Ah sana pipi. Vurup uçurdu mu seni? Mən indi əslində giyimim o dövür. Mən gedim dava giyimimi giyineyim, paltalarımı. Gəlim səninlə söhbət edirəm. Bir 20 dəqiqə, 15 dəqiqə burada deyəm. Gedir, gəlir. Necə lazımdır səninlə mən söhbət edirəm. Buna bax hələ, mənim üçün kız istəyir. Hə, indi qulaq asma. Sən o kızı sevirsən? Yox, yox. Eşmirəm bəlkə. Yox, yox, istəmirəm. Aksan sən o kızı. Yox. Ay çox, ağıllı ol. Get dərsləri yoxu, universitet hazırlaş. Gələrsən qaqandan ixtisas seçərik. Başla, bəli, başla. Sürüşə, kız istəyir mənim üçün. Panyatka. Gələ, gəl, narahat olma. Sana da gördüm, kızı razborkanı çürüttüm. Kızı sənə həll elədim. Prost, sən də mənə bir söz deyib görməyə. Bu kızı sən saxlaya biləsən, evlənə biləsən, pul qazana biləsən. Əsas pul deyil, əsas bir soğan da yeyərik, çörə də yeyərik. Tək ki sevgimiz yaşasın. Nə qərərsən, soğan çörə yeyərsən. Ağza gələn danışmaya soğanla düşür, sevir kızı. Gəl bura. Panyatkasız. Gəl gör qaqan, sağ maşından nə verir, gözlə. Ala, leylək bezləri, ala. Bunu mən neyinirəm ki? Lazım olacaq, sən razborkaya test edəcəksən. Hə. Hə, onu da ala, birini də verir. Sən görürəm, razborkalarda jim-jim eləyirsən. Ala bunu, özün də get, dərsləri yox. Git razborkalara, getmə, yet. Problem var. Nə olur? Problem var da, böyük problem var da. Nə olur da, nə olur? Vallahi göndərmədin məni razborkaya. Hə. Bu rəqqasənin. Hə. Ala getdim maşınla bir dənə adam gəldi. Adam yoxu, div. Ara, biceps boboyda. Triceps boboyda. Boyun dönmür. Nəfəs alamır ala. Bir sən nə boyda idin? Sən pulsuz qayıtdın, sən də orada. Ara, nə edim? Bəs nə oldu? Şirin, bəs deyirdim mən söhbətlərə gedəndə, razborkalara gedəndə bir dənə yanımda zapas qorub olmuş maşını götürürəm. Bir böyrümdə meyit maşını götürürəm. Mən belə sındırıram cəhamatı, mən belə danışıram, belə. Nə oldu? Ay Şəmi, ömrü boyu məndə elə olub da bilmirsən məni? Ala mən 6 aylığında meşəyə atıblar. Mən canavar qanı ilə böyümüşəm ala, hə? Ana südü yeməmişəm mən. Fosqa ilə canavar qanı ilə. Başa düşdün? Yaxşı, onu belə eləyək. Mən sənə görə qurmadım. Sən dedin ki, müştəriləri əl qaldırma. Başa düşdün, bu söhbət. Bildim, başa düşdün. Kimsən qabaqlış. Telefonun qarətdası var. Megabaytın var. Gedirsən Şirinlə bir yerdə, bu söhbət eləyir. Qəşəng danışırsan, sivilini qaydada, əlzat qaldırmırsan. Sən də qıraqdan bir yana video çəkirsən. Onu yerləşdiririk bizim Instagram səhifəmizdə. Çünki bu dəqiqə bizə reklam lazımdır. Yaxşı, davay, durun. Ay Şəmi, mən bu pisləşkəni inirəm, özüm aparam. Özüm gəl həll edirəm də. Nə edəm mən bunu? Yaxşı, gör onu belə eləyək. Sən otur aşağı, get Şoşuya zəng elə, gör hardadılar, nə qayırlar, nəyinlər, tək getmə Şirin, yaxşı? Tək getmə. Get söhbətə həll elə, pulunu da al, gətir bura. Yaxşı, yaxşı, yığıram. Davay. Tək getmə. Boş-boş elə danışmağı var bunun da. Ağacda leylək yuva bağlar gedər, qız sevən oğlan hava bağlar gedər. Bir yerdə ağacda leylək yuva bağlar gedər, qız sevən oğlan hava bağlar. Şirinə bir sələ leylək gətir, bey leylək bezləri. Dey, Şirinə mi gəldi, leylək bezləri gətirdi. Ha, qılı, bu həkimin daşını atıb keçmirsən nən qalığa? Ala, yox, nən qalığa, elə yoxdur, tam elə yoxdur. Buyur, mən burada ancaq məşhurların uşaqlarına baxıram. Məni tapşırıblar ki, uşaqlarımıza ancaq leylək bezlərindən istifadə elə. Çünki gerir məhsuldur, uşaqları quru saxlayır, uşaqlar da özünü rahat hiss eləyir. Bildin öhün? Mərhaba, onda bəşə bibi qızın uşağını gətirmirsən ya, bax. Gel, gətir. Yox, bibi qızı ələrə gedirmir, bu uşağı olsun sonra. Ələ gedməyib, ay yazıq. Dinən girsin Instagrama, görür nə oyuncadır orada da, hə? Buyur. Az qalıb, girir, girir. Getdin, narahat olma. Qabay, qabay. Uşaqlar, leylək bezləri gəldi, gəlin, bir. Sponsor leylək bezləri. Şəmi, sən mənə birinci abı sınamat elə, başa sal, mən ondan sonra kiperin məhsulanı alım, öz işimi birimdə var. Abı sınamat nədir, öz dilimizdə danış görüm, nə deyirsən? Allah xırdala da, xırdala görüm, nə var, nə yox da. Xırdalayım da sənə, ay Şirin, bax gördüyün kimi kiper gips məhsulları yüksək texnologiya ilə hazırlanır. Hər şey, bax dıngılı molekuluna kimi, hər şey laboratoriyadan keçirilir, ondan sonra satışa buraxılır. Özdə, kiper gips məhsullarını evə ki vurursan, içəri girdin nə? Nə? Dağ havası, dağ! Dağ havası? Hə! Ala, sən bunları mənə demə, sən mənə istifadə qaydasını bilən məndirimiz olur. İstifadə qaydası belədir. Asan qarışır, asan yapışır, özdə nə, divarlar ağ atbaq. Bir də bir şey deyim, ustaya zada da ehtiyac yoxdur, özün də vura bilərsən. Ustaya ehtiyac yoxdur? Yox. Ala, mən onda gedim qaynanamdan pulu götürüm.
Gəlim giyperim mən. Sudanı alım. Evimi remont edeyim də. Sən hələ qaynanağı şotla fırarsan? Ara səni nəyə lazım? Qaynanam mənim de özüm verəm. Sən qaynanağı şotla fırlamıram. Yaxşı, yaxşı. Bax, get. Bax, qaynanam. Hər işimə qarışırlar. Kimin şotla, bu şotla. Sponsor Giper Gips məhsulları. Açmışam, yemeğler hazır. Ana çatıram çatıram, gel çatıray da. Gel. Geldim da Şirin, geldim ne olur. Güzel abi, dekadan şu bana. Buna bak, buna bak. Şirin, bu ne de, ne güzel sıfırası mı sana? Ay Şoşi, bu sıfıraya güzelliği veren bol et kalabasalarıdır. Bol et? Ha. Bəh, buna bak, gözəlliyə bak. Bu ne de, Şirin, bu ne tatlı kalbasadır be. Şoşi tatlı olacaq da, bu bol ətin səsqə kalbasaları həm halaldır, həm də xasımızda bunların firması var. Orada bəslənilən heyvanlardan düzəldirlər. Doğru da. Da bak, gözəlliyə bak. Süfrən də gözəlliyə tatlı kalda, süfrən. Mən içəridə axı, bir səndə ömrümün yaxşı içəridə keçir. Orada öyrənmişəm, buna bak, gözəlliyə bak. Bu ne kalbasadır. Uf, uf, uf. Keç, otur da. Salam xanım. Bu qardaş Şəmi müəllimin mühafizə xidmətinin rəisidir. Bunun dırnaqlarına elə deyim, par-par parıldasın. Oldu xanım. Şirin müəllim, mənə deməz uzaq. Şəmi müəllim niyə mənə belə sürprizlər eləyir? Hala, bu səni çox istədiyin eləmiyib, sən ki o davalarda damağda cırmaq atasan, ha pişik kimi. Ona görə sən Şəmi müəllimə layiqli xanım olmalısan, bildin? Xanım, siz bunun dırnağını eləyənə kimi, mən də gedim boynumun arxasına, lazer edeyim, gəlirəm. Oldu? Ay Şirin müəllim, mən burada tək qoymayın, qorxuram abi. Nə qorxsan? Bu da Şəmi naxıram, qorxuram. Otur, gəlirəm. Partnyor Beautek Formen Kişi Salonu. Razborka deyən oğlan babıdır, özü də idmançıdır. Budur idmançı. Qaqan belə idmançılar çox görübdür. Bunlar İnstagrama zada görə gedirlər idmana. Qaqan bu saat ona başa salacaq, sən də görəcəksən. Düş də la, pekə. Düş görəm maşından, İnstagram idmançısı. Səni kimi idmançılar çox yola salır. Ara yola salmışsan ha. Mən aeroportda taksi şoförü istəyirəm. Yarışa yola salmışıq qardaş. Yarışa. Şoşi, mənə qınamayı bu uşaq vaxtı ana südü əvəzində protein içib bu. Bığlı cücə. Buna da yığıb gətirmişsən bu şəngülüm, məngülümləri mənim üstümə ha. Bir dəqiqə, idman səmi. O məngülüm mənəm. O şəngülümüz adı bilmirəm, özləri şeyləyər. Amma məngülüm mənəm, mən məngül. Hay qardaş, səhv başa düşmüşsünüz. Bir baxın görün, o uzun saçlı oğlan kimdir? Gəlsin, razborkamızı eləyək. Çöşü, həminkidir, prostu bu saçın qırxıb keçəl eləyib. Tanımayaq da, bunu qorxuraq bizdə. Ağıl ol, Ala, bir dəqiqə deyən ona, la. Sən nələ baxa vurursa, la. Dört dənə şalvarlı kişi bir dənə bu ilə bacaramayacaq. Mənə bax, sən gələ evdəkilərə dinən ki, yaxınları var.
televizyon üstünü bağlasınlar. Meydun çıkacak. Sen gire, sen gire. Sen gire, he. Sen gire. Nedir? Anam hadi. Merhaba. Ha felaket. Ha. Alo. Hadi gülü kurtar ondan sonra sözünü dinlen. Ha bu cicdi ya. He. Neyin ırkılman şalvarı? Şalvarı yola salmıştık onu ne olur. Bu. Yakşı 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 gelirim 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 gelirim. Ay, bu kılman da dehşetti de dıngılış. Diğer kılmanın başına neyse işçeli orada. Şalvar değişmek lazımdı. Gör ne derim. Sen git onların yanına ben de yol üstü bir tane şalvar alıp gelirim. Yakşı. Yok yok. Bir de problemdi de bu kılman da. Ay ciğerlerim. Buna o darıydı. Sağ ol. Malas mı gene? Seneme kıvaltına vurublar. Oy. Ruslan kardeşim, bunlarla işin olmasın. Bunlar bizim uşaqlardı. Dıngılış mənim, siz ne edirsiniz burada? Durun ayağa, getdik bağa. Baş üstə, qurban olsunlar sizə. Siz məni çoxlu yarışlara hazırlaşdırmısınız. Gerek, gerek. Durun, durun. Durun, getdik bağa. Durun. Dıngılış atayım, bir üst göstereyim. Hə, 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 durun, durun, getdik. Ayşe edirəm aslında, dəyməyin bunlara. Sen söyle kimsen, ya bizdensen, ya her kimsen. Herkes gelsin, fikrin bildirsin, dostun dindirsin. Boz başın, tadını bilsin. Şemi şaşı biznes açır, ziyan gelir, hayır kaçır. Felaketin emelinden gelin, göre kim baş açır. Hasta gelir, hekim bilir, bilmir alaç olsa kayıp. Durman bizi tutturacak, kaymarita raktı deyip. Bih, nedir o, nedir o? Aksakalı yığıştırın, başın işine karıştırın. Varsa məsləhətdi gözəl, aksakala çalaştırın. Dikkatli ol, adı Şirin, bilənidir Vornimirin. Şutka mutka heç hoşlamır, vilkaladı o gün birin.